Daxili İşlər Nazirliyi, Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən paytaxt və bölgələrdə son bir ay ərzində keçirilən əməliyyatlar zamanı onlayn yolla narkotik maddələrin satışını həyata keçirən, narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan 8 mütəşəkkil dəstə və onun 59 nəfər üzvü saxlanılıb. Həmin şəxslərdən ümumilikdə 331 kg narkotik vasitə və psixotrop maddə, 2261 ədəd psixotrop tərkibli həl, 2921 ədəd kultivasiya edilərək yetişdirilən çətənək yolu, 2 ədəd topanca və soyuq silah qismində istifadə edilən digər əşyalar aşkar edilib. Daxil olmuş məlumat əsasında Bakı şəhəri və bölgələrdə həyata keçirilən xüsusi əməliyyatlar zamanı Fərid Cəfərov, İmamqulu Bədirov, Seyid Rıza Ağami, İlkin Abbasov, Sərxan Məmmədov və Şamil Sadıqov tutulublar. Bu şəxslərdən, idarə etdikləri avtomobillərdən, eləcə də yaşadıkları evlərdən ümumilikdə 204 kg yüksək təsir edici narkotik maddə, o cümlədən 156 kg heroin, 32 kg marihuana, 16 kg metamfetamin, psixotrop tərkibli həblər, elektron tərəzilər, narkotik vasitələrin satışından əldə etdikləri pul vəsaitləri və onlayn satış zamanı istifadə olunan plastik kartlar aşkar edilib. Adları çəkilən 6 nəfərin əsas məqsədi qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilən narkotik vasitələri satmaqla yanaşı, yeni-yeni insanları narkokuryerliyə cəlb etmək olub. Keçirilmiş əməliyyat tədbirlərinin davamı olaraq daha 52 nəfər saxlanılıb. Onlardan 127 kg müxtəlif növ narkotik vasitə, elektron tərəzilər, psixotrop tərkibli həblər, narkotiklərin onlayn satışında istifadə olunan plastik kartlar aşkar olunub. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılan şəxslərin hər bir barəsində həbs qətimkan tədbiri seçilib. Bir daha vətəndaşları sağlam gələcək naminə narkotiklərdən uzaq durmağa və polis əməkdaşları ilə həmrəy olmağa çağırırıq.